Saxla qadını. Qadını saxla. Maşını açarım ver. Maşını açarım ver. Maşını açarım ver. Xahiş edirəm. Şəbrin rayon dövlət yol polisi şöbəsinin rəis tutduğu vəzifəsindən azad edilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə polis mayoru Söhbət Talıbov vəzifəsindən uzaqlaşdırılaraq sərəncama götürülüb. Onun müavini isə Daxili İşlər Nazirliyindən ümumiyyətlə xaric edilib. Şəbrin rayon dövlət yol polisi rəhbərliyində edilən dəyişikliklərə səbəb kimi bu şəxslərin vəzifələrinin eləcə də qarşıya qoyulan tapşırıqların öhdəsindən layiqincə gəlməmələri göstərilir. Qeyd edək ki, Söhbət Talıbov sosial şəbəkələrdə tanış bir şəxsdir. Onun adı bir neçə dəfə gündəmə gəlib. Bir müddət əvvəl xanım sürücü ilə mübahisəsi marağa səbəb olmuşdu və sosial şəbəkələrdə geniş rezonans doğurmuşdu. Rəis xanım sürücünü avtomobilini tərk etməyə çağırır. Xanım da maşını tərk edir, ancaq avtomobilin açarlarında özü ilə aparır. Söhbət Talıbov isə açarları ondan almaq üçün xanımın arxasınca xeyli yol qət etməli olur. Bəzi məlumatlara görə Söhbət Talıbovun vəzifəsindən uzaqlaşdırılmasına səbəb məhz bu video olur. Yox, indisi belə təhlükəmək istəyirik, istəyən nə olsun? Şəhərimizdə qonaqsız bizə. Deyirəm ki, maşınla düşünməyəcək. O kameran yedişdi. Ya, düşür də maşınla. Elə bir cinayət sizə də eləmişəm, o kameran düşməyəcək. Maşınla düşür, qan. Yox, indi bizim onu zatıda düşürlər. Ben zahmet olmasa gəlir. Hala düşür. Oturmasın sürücü, hazır ver ya. Hazır ver hanım. Sağla kadını. Kadını sağla. Maşını açarım ben, xahiş edirəm. Nə deyə vermişsiniz? Maşın qalıb yol ortada, yol hərəkəti var.